Rəşadın atası da bizim müəllimimizdir, ustadımızdır. Allah can sağlığı versin. İnşallah Ağa Mehdinin böyük toyuna yığışaq. Allahın köməkliyi ilə.
əsiriyə Eşkiyəm öz xər kimin öz yurdumuyum Sevməyən öz xər kimi Öz yurdunuyum Ölkəmizdə körlələr var, başqa bir aləmdə hər çiçək Hər çiçək bir nazərinə, hər gönçə bir canan Baxırsan hər yanə Bəs bu torpa Bir cənnətdə inayənə deyir Mahitəyəm Sevgilim Məndən xəyanət görməsən Şairəm Eşkində öz qəlbim kim mərdənə deyir Mən aşıq gözlərinə Ramiz müəllim başda olmaqla, Rəşadın adından. Burada istəyirəm mikrofonla siz də təbrik eləyəsiniz. Mən məsələn, demək olar ki, hamı danışmasa da, amma bir neçə kəlmə sizdə sonra...